Səfəvi imperiyası heç şübhəsiz Azərbaycan tarixinin ən qüdrətli dövlətlərindən biri olub. Bu videoda bu imperiyanın qüdrətindən yox, səriştəsiz hökmdarlarından və qonşu dövlətlər tərəfindən necə parçalandığından danışacağıq. Necə ki Ağqoyunlar parçalandıqda Şah İsmayıl tarixi missiya ilə çıxış edib imperiyanı birləşdirmişdi, Səfəvilərin süqutu zamanı da tarix təkrarlanacaq, bu dəfə də Nadir Şah parçalanmış ölkəni yenidən birləşdirəcəkdir. Bu isə növbəti videonun mövzusudur. Növbəti videolardan xəbərdar olmaq üçün elə indi kanala abunə olun. 17-ci əsrin sonlarına doğru Səfəvi imperiyası yenidən geriləmə dövrünə girmişdi. Geriləməyə səbəb xaricdə böyük ticarət yollarının dəyişməsi idisə, daxildə səriştəsiz şahlar idi. Bir-birini əvəz edən şahlar ölkə işlərini vəzir-vəkilə tapşıraraq vaxtlarını kef məclislərində keçirməkdə idilər. Taxtda hakimiyyətə 1694-cü ildə gəlmiş Sultan Hüseyn idi. Onun hakimiyyətində yaşamaq günümüz Azərbaycanında yaşamaqdan da çətin idi. Hakimiyyətinin ilk illərində ona qarşı ilk üsyanlar artıq başlamışdı. 1699-cu ildə Bəluci tayfası Kirmanda üsyan qaldırdı. Çətinliklə də olsa bu üsyan yatırıldı. Bundan başqa 1707 və 1711-ci illərdə Çar Balakən əhalisi mərkəzi hakimiyyətə baş qaldırdı. 1709-cu ildə bu üsyanlardan ən təhlükəlisi Qəndaharda baş verdi. Puştun əfqanlar tərəfindən başladılan bu üsyana Mirveys başçılıq edirdi. O, bu üsyanla mərkəzi hakimiyyətlə əlaqələri kəsib Hotaki dövlətinin əsasını qoydu. Ölkədəki üsyanlar bununla da bitmirdi. Özbəklər şimaldan, ərəblər isə qərbdən hücum edib ölkəni yağmalayırdılar. Sultan Hüseyn Qəndaharı tutmaq üçün dəfələrlə qoşun göndərsə də bir işə yaramadı. 1715-ci ildə Mirveys öldü. Onun yerinə hakimiyyətə Əbdüləziz Hotaki gəldi. Onun hakimiyyəti çox çəkmədi. Mirveysin oğlu Mahmud Hotaki onu öldürərək hakimiyyəti ələ aldı. Başqa bir əfqan tayfası olan Əbdallar 1716-cı ildən Herat və Məşəddə üsyan çıxardıb mərkəzi hakimiyyətdən üz döndərdilər. Maraqlısı budur ki, bu iki əfqan tayfası da bir-birləri ilə düşmən idilər. Bu düşmənçilik 1719-cu ildə onların döyüşü ilə nəticələndi. Əbdallar məğlub oldular. Onların başçısı öldürüldü. Elə həmin ilin yayında Mahmud Hotaki qərbə tərəf yürüşə başladı. O, ətrafına yığdığı 10.000 əsgər ilə Sistana hücum elədi. Daha sonra Kirmana qədər irəlilədi. Burada şaha üsyan edən zərdüştlərlə birlikdə şəhəri tutub qarət elədi. Amma biraz sonra Fars bəylərbəyi Lütfəli xan ordusu ilə əfqanların üzərinə yeridi. Baş verən döyüşdə əfqanlar məğlub olub geri çəkildilər. 1717-ci ildə Oman Əmirliyi Səfəvi nəzarətində olan Bəhreyn adasına hücum elədi. Bununla da Bəhreyn-də 115 illik Səfəvi hakimiyyətinə son qoyuldu. Bütün bunlar olduğu zamanda Səfəvilərin şimal sərhədlərində də qarışıqlıq hökm sürürdü. 1718-ci ildə Hacı Davud Müşküllünün başçılığı ilə üsyan başlamışdı. Paytaxtdan göndərilən ordu çətinliklə də olsa bu üsyanı yatırdı. Hacı Davud həbs edilərək Dərbənd qalasına göndərildi. 1720-ci ildə həbsdən qaçan Hacı Davud yenidən üsyan qaldıraraq Şabran şəhərini və Xudad qalasını tutdu. 1721-ci ildə Hacı Davud qonşuluqda olan yerli feodallardan da yardım alaraq Şamaxını tutdu. Şəhər tutulan zaman qarət edildi. Qarət zamanı şəhərdə olan rus tacirləri öldürüldü. Şamaxıdan sonra Bakı, Dərbənd və Gəncəyə hücum edən Hacı Davud bu hücumlarda uğur qazanmadı. Hacı Davud ilk olaraq ruslarla danışıqlar aparmış və ruslar tərəfindən tutduğu ərazilərin idarə edicisi kimi tanınmağa çalışmışdı. Bu cəhdlərin nəticəsiz qaldıqda isə Osmanlı ilə danışıqlara başlamışdı. Bu cəhdə uğurlu olan Hacı Davud 1722-ci ilin sonunda artıq Osmanlı tərəfindən Krım xanı səviyyəsində tutduğu ərazilərinin xanı kimi təsdiq olunmuşdu. 1721-ci ildə Mahmud Hotaki yenidən Sistan və Kirmana yürüş etdi. Bu dəfə onun qarşısını ala biləcək biri yox idi. Çünki Lütfəli xan xəyanət nəticəsində həbs edilmişdi. Mahmud Kirman və Sistanı tutduqdan sonra İsfahana doğru irəlilədi. Mahmudun yaxınlaşması sarayda böyük narahatlığa səbəb oldu. İsfahanda və ətraf ərazilərdə səfərbərlik elan olundu. Orduya qatılan hər kəsin 3 illik vergidən azad olunacağı vəd edildi. Beləliklə 50 minlik ordu təşkil olundu. Ordunun böyük hissəsi heç vaxt döyüşə girməmiş kəndli və sənətkarlardan ibarət idi. Bu ordunun başına keçən Sultan Hüseyn əfqanları qarşılamaq üçün paytaxtdan yola çıxdı. 8 mart 1722-ci ildə 20 minlik Hotaki ordusu ilə 50 minlik Səfəvi ordusu İsfahan yaxınlığındakı Gülnabad kəndində üz-üzə gəldi. Səfəvi ordusu sağ cinah, sol cinah və mərkəz olaraq 3 hissəyə ayrılmışdı. Cinahlarda sayları 30 min olan süvarilər toplanmışdı. Sağ cinaha Rüstəm xan, sol cinahda olan ərəb süvarilərinə isə ərəb hakimi Məhəmmədqulu xan Şamlı başçılıq edirdi. Mərkəzdə piyadalar və topçular dururdu. Əfqan ordusu 4 dəstə şəklində, ən güclü döyüşçülər mərkəzdə olmaqla düzülmüşdü. Sağ cinaha İmanullah xan başçılıq edirdi. Sol cinahda isə Zərdüş əsgərləri düzülmüşdü. Arxa tərəfdə zəmburəklər yerləşdirilmişdi. Sultan Hüseyn Səfəvi ordusuna döyüş əmri verdi. Səfəvi ordusunun sağ cinahı irəli atıldı. Əfqan cinahı Səfəvi süvarilərinə dözməyib geri çəkildi. Bundan ruhlanan Məhəmmədqulu xan Şamlı və ərəb süvariləri hücuma keçdi. Əfqanların sağ cinahı da Səfəvi hücumuna dözmədi və onlar da geri çəkilməyə başladı. Bununla da ərəb hakiminin dəstəsi Əfqan qərargahına çatdı. Lakin əsgərlər sıraları pozdular və qənimət toplamağa başladılar. Əfqanlar dağılmış süvariləri görüb onlara hücum etdilər. Daha sonra zəmburaklərlə Səfəvi piyadalarını və toplarını atəşə tutdular. Nizamı pozulmuş Səfəvi süvariləri əfqanlar qarşısında geri çəkilməyə məcbur oldular. Bunu görən və top atəşinə də məruz qalan Səfəvi ordusu Sultan Hüseynin ələ keçəcəyindən narahat olub geri çəkildi. Bununla da əfqanlar qələbə qazandılar. Sultan Hüseyn və ordusundan sağ qalanlar paytaxta getdilər. Şəhər mühasirəyə düşməmiş, vəzirlər şaha qaçmağı məsləhət gördülər. Lakin şah qaçmadı. Qələbədən sonra Mahmud Hotaki paytaxta doğru irəliləyib, paytaxtı mühasirəyə alıb, şəhərə gedən bütün yolları tutdu. Sultan Hüseyn mühasirəni yarmaq və ölkəni işğaldan qurtarmaq üçün ölkənin qurulmasında iştirak etmiş türk tayfalarından ibarət ordu toplamaq istəyirdi. Bu istəklə 2 iyun 1722-ci ildə 2-ci Təhmasib ordu yığmaq üçün 2000 nəfərlə birgə gizlin şəkildə Qəzvinə yola salındı. Təhmasibin mühasirəni yarıb qaçdığı yola Mahmud Hotakinin əmisi oğlu Əşrəf nəzarət edirdi. Təhmasibin qaçdığını eşidən Mahmud əmisi oğlunu bu məsuliyyətsizliyə görə həbs etdirdi. Maraqlısı budur ki, Əşrəf gələcəkdə Mahmudu öldürüb onun yerinə hakimiyyətə keçəcəkdi. Bütün bu hadisələrin gedişindən Rusiya və Osmanlı İsfahanda olan agentləri vasitəsilə xəbərdar idilər. Rusiya taxtında Rusiya tarixinin ən qüdrətli hökmdarı 1-ci Pyotr idi və ölkə çarlıqdan imperiyaya keçid edirdi. Osmanlı isə Avropa ilə ayaqlaşmağa çalışır, Avropada qarşılaşdığı uğursuzluğun əvəzini yeni fəthlərlə çıxmağa çalışırdı. Həmin dövrdə bir-birinin əsas rəqibi olan bu iki imperiya Səfəvilərin çöküşündən faydalanmaq istəyirdi. Rusiya bütün Xəzəryanı bölgələrə nəzarət edib, Xəzəri daxili dənizinə çevirmək niyyətində idi. İsfahanın mühasirəyə düşməsi ilə bərabər Rusiya bu planını həyata keçirmək üçün addımlar atmağa başladı. 1-ci Pyotrun başçılıq etdiyi Rus ordusu iyunun 18-də Həştərxandan hərəkətə keçdi. Ruslar qurudan və dənizdən olmaqla iki istiqamətdə hücum etdilər. 1-ci Pyotr işğalına haqq qazandırmaq və yerli xalqın müqaviməti ilə qarşılaşmamaq üçün yerli rəhbərlərə məktub göndərib izah edirdi ki, güya Rusiya Səfəvi dövlətinin dostudur və hücumun məqsədi 1721-ci ildə öldürülən rus tacirlərinin intiqamını almaq, hərc-mərclik dövründə əhalini quldurlardan qorumaqdır. 1-ci Pyotr müsəlman əhaliyə belə müraciət etdiyi halda xristianlara gizli müraciət edib bildirirdi ki, hücumun məqsədi xristianları müsəlman zülmündən qorumaqdır. Avqustun 15-də Rus eskadrası Dərbəndə çatdı. Avqustun 23-də quru qoşun da şəhərə gəldi. Ruslar Dərbəndi mübarizəsiz aldılar. Həmin dövrdə Rusiyanın İsveçlə yeni müharibə təhlükəsi yarandı. Bu səbəbdən 1-ci Pyotr hücum planında dəyişiklik etdi. Özü geri qayıtdı. Generalları Şipov və Maytuşkinə hücumu davam etdirmək əmri verdi. Paytaxt İsfahan artıq 8 ay idi mühasirədə idi. Şəhərdə qıtlıq hökm sürürdü. 8 ay ərzində şəhərdəki bütün atlar, itlər, hətta pişiklər belə kəsilib yeyilmişdi. Mühasirənin daha davam etməyəcəyini anlayan Sultan Hüseyn 24 oktyabr 1722-ci ildə Otakilərə təslim oldu və özü şəxsən şahlıq tacını çıxarıb Mahmudun başına qoydu. Bununla paytaxt itirilmiş oldu. Sultan Hüseyn və ailəsi nəzarət altında sarayda həyatlarına davam etdilər. Xəzinə və şəhər yağmalandı. Oktyabr ayında həm də Hacı Davudun Osmanlı himayəsinə qəbul edilməsi rəsmiləşdi. Təhmasib Mirzə atasının təslim olması xəbərini alandan sonra noyabr ayının 25-də özünü şah elan etdi. O, bütün ölkədəki vilayət rəhbərlərinə və qonşu ölkələrə məktublar göndərib, yeni Səfəvi şahı olduğunu bildirdi və bütün vilayət rəhbərlərini ölkəni işğalçılardan təmizləmək üçün güclərini birləşdirməyə çağırdı. İkinci Təhmasib bundan başqa Rusiyaya İsmayıl bəyi, Osmanlıya isə Məmməd Rıza xan Əbdüllini səfir və elçi olaraq göndərib yardım istədi. Lakin Osmanlıya göndərilən elçi heyəti sərhəddən buraxılmadı. Çünki Osmanlı Səfəvi torpaqlarına hücum planlaşdırırdı. Təhmasibin özünü şah elan etməsi əfqanları qorxuya saldı. İmanullah xanın başçılığı altında 6000 nəfərlik ordu Təhmasibi tutmaq üçün Qəzvinə yollandı. Təhmasib Təbrizə qaçdı. İmanullah xan Tehran, Qum, Kaşan və Qəzvini tutdu. Təhmasib daha sonra onun çağırışına səs verən Mazandaran hakimi Fətəli xan Qacarın yanına yollandı. Adından da bilindiyi kimi Fətəli xan Qacar tayfasına mənsub idi. Qacarlar Səfəvi imperiyasının təşəkkül tapmasında da fəal iştirak etmişdilər. Rus ordusunun Səfəvi torpaqlarına hücumu Osmanlını narahat edirdi. Buna görə də Sultan 3-cü Əhməd Rusiyaya nota verdi. Artıq Səfəvi torpaqları uğrunda mübarizə Osmanlı və Rusiya üçün bir yarışa çevrilmişdi. Rusiya Osmanlı ilə toqquşma olmadan ola bildiyi qədər çox torpaq tutmaq istəyirdi. Osmanlı isə daim Rusiyanı təhdid edirdi. 1722-ci ildə polkovnik Şipov Həştərxandan Gilana tərəf hərəkət elədi. Dekabrda ruslar artıq Rəşti tutmuşdular. Ruslar heç bir müqavimətlə qarşılaşmadılar. Çünki müvəqqəti olaraq güya bu əraziləri əfqan və digər üsyançılardan qorumaq üçün gəldiklərini bildirirdilər. Amma fevral ayında şəhər rəhbərliyi Şipova müraciət edərək rus qoşunlarının şəhəri tərk etmələrini istədi. Təxminən elə bu vaxtlarda 2-ci Təhmasib də onlardan dərhal geri çəkilməyi tələb etdi. Yerli hakim tərəfindən 15.000 nəfərlik ordu toplandı. Bu ordu ilə rus əsgərlərinin qaldıqları karvansaraylara hücum edən yerli əhali daha yaxşı silahlara sahib olan ruslar qarşısında məğlubiyyətə uğradılar. Bununla ruslar öz məqsədlərinə qismən nail oldular və Nadir Şah onları qovana qədər işğal etdikləri torpaqlardan çıxmadılar.